1969-cu ildən başlayaraq Azərbaycan kinosunda yeni inkişaf mərhələsi başladı. Həmin dövrdə milli tariximizi əks etdirən mühüm filmlər çəkildi. Onların arasında Nəsimi, Dədə Qorqud, Babək, Nizami və başqaları. 18 dekabr 2000-ci ildə ümummilli liderimiz Sərəncam imzaladı və Azərbaycanda Milli Kino Günü təsis olundu. Artıq müstəqillik dövründə məhz ümummilli liderimizin təşəbbüsü ilə Azərbaycanda çox məşhur tarixi film Hökmdarın Taleyi və eyni zamanda Cavid Ömrü filmləri çəkildi. Rejissor Eldar Quliyevin Bir Cənub Şəhərində filmi, rejissor Rasim Ocağovun İstintak filmi ekran üzü gördü. Bu filmlər müəyyən səbəblərdən qadağan olmuşdu və məhz ümummilli liderimizin təkidi ilə, tələbi ilə onlar ümumittifaq ekranına buraxıldı və böyük tamaşaçı rəğbətini qazandı. Burada nə cür çətinliklərlə yaranmışdı siz bilirsiniz də. Bizim bəzi mani olanlar falanlar var idi. Amma bəli də mən nəyə kömək elədim? Mən ona himayə edirəm. Çünki o mənim 69-cu ildə bir respublikanın rəhbəri kimi, bir siyasi xadim kimi apardığım siyasi demək işin, xəttin kinoda əksi idi.